Qadın qablaşdırıcı işi var yoldaşlar, qadın qablaşdırıcı işi var. Amma qeyd edim ki, qadınlar üçün olan qablaşdırıcı işindən əlavə kişilər üçün də var bu tipli sferada iş. İlk öncə qadınlar üçün olandan bəhs edirəm. Qablaşdırıcı işidir, 600 manatlıqdır. Metak şirkətindədir. Ümumiyyətlə, nəzərinizdə olsun ki, yoldaşlar, bu işlərin az əmək pulu olan variantları da olur, 400 manatlıq variantları da olur. Mən nisbətən yüksək olanlarını seçib sizinlə paylaşıram. Misal üçün, bu orta ixtisas tələb edir, 25-45 yaşlı uşaqlar üçündür. Metak şirkətindədir. Xanımlar üçündür. Əgər kişisinizsə, o zaman çeşləyici işi var Azərpoçta. 700 manata yaxın qazana bilərsiniz. Fiziki cəhətdən sağlam və çalışqansınızsa. Bundan əlavə 650 manatlıq variantı da var. 20-35 yaşlı kişilər üçün azsadır. Bu işlərə də qablaşdırıcı işidir. Bu işlərə müraciət etməkdə dəstək istəyirsə və yaxud da digər işlərlə də tanış olmaq istəyirsə, ümumiyyətlə iş tapmazda çətinlik çəkirsinizsə, yoldaşlar, onunla bağlı əlaqə vasitəsinə mesaj yaza bilərsiniz. Əlaqə vasitəsi profildə qeyd olunubdur. Siz bu videonu harada görürsünüzsə, kanala daxil olun, Doğru kanala. Kanala daxil olduqdan sonra diqqət eləsəniz, profildə əlaqə vasitəsi var. Həmin əlaqə vasitəsini götürüb mesaj yaza bilərsiniz.